Şair Yusuf Hüseyin'i dəvət edirdik. Buyurun. İlk növbədə bu təşkilat, bu tədbirin təşkilatçılarına və iştirakçılarına minnətdarlığımı bildirirəm və Bakıdan mənə dəvət ona ürək çağırdıqlarına görə çox sağ olun deyirəm. Sücaət haqqında danışmaq mənim üçün həm asandır, həm çətin. Ona görə asandır ki, sücaətlə dost idim. Ona görə asandır ki, sücaətin külliyyatını əzbər bilirəm. Ona görə çətindir ki, böyük şair haqqında söz demək böyük məsuliyyət tələb edir. Mən bir ona görə yaşayıram ki, mənim ürəyimdə böyük bir sücaət poeziyası, möhtəşəm poeziya yaşayır. Və əzbər bilirəm, üzdən oxumam. Xasay Mehdizadə var, bir mən şeiri ilə tanıyıram, heç bəlkə o məni tanımır. Deyir, sözümün üstündə möhkəm durmuşam. Varsa durmadığım, tap açaq bir gün. Sözümün altında söz bastırmışam. Mənə axtaranlar tapacaq bir gün. Sücaət, sözünün altında mənə bastıran şairlərdəndir. Allah rəhmət eləsin, Ənvar Rza deyir ki, şeirdə hər misra sivri oxucu, bağban da duyana deyib ver gülü. Adicə oxumur həssas oxucu, yaşayır nöqtəni, sözü, vergülü. Biz kimlərin sələfləriyik? Klassiklərimiz, bayaq dedilər, biz istəyirəm, Zəlixan müəllimdən sonra söz demək, böyük məsuliyyət tələb edir. Qızıl hərflərlə Azərbaycan klassikasına yazılır. Ardabanlı şair Qurban. Bir beyti bəsdir, bir qanmaz. Söz anlayınca 100 qanan əldən gedər. Bəsdir bizə. Dədə Şəmşir, hansı ki, əlini mənim çiynimə qoyur, mən onu istəyirəm. Və mən fəxr edirəm ki, həqiqətən Kəlbəcərliyəm və belə bir el içində böyüyüb dünyaya gəlmişəm. Dədə Şəmşir nətər deyir, cənnət bağı demək olmaz hər açılan güllərə. Namərdlərə bel bağlayıb, uymayaqlı dillərə. Leyli deyib, aşıq olma hər cayı gözəllərə. Təzə aşını axtarınca köhnə yaradan gedər. Bir beyin əsli, bütün külliyyat haqqında hər sözü deyir. Ənvar Rza nə deyir? Ənvar Rza deyir ki, ev tihmədik bozqamışdan, qarğıdan. Qıy ummadıq yapalaqdan, qarğadan. Utanmasan qızıl quşdan, qırğıdan, toyuq kimi quş olmağa nə var ki? Sücaət öz şeirləri ilə, möhtəşəm poeziyası ilə qızıl quş kimi göydə parvaz eylədi. Və onun nəticəsidir ki, bugün buraya yarışmışıq və hamı ürəkdən əzbər bir olur. Kimi tutqun doğulur, tutqun ömür gün sürür. Kimi günəş